Baxın, avtobusa daldan minirlər qabaqdan da. Sonra deyirlər ki, korona belə getdi, korona elə getdi. Nəcədir 10 kubu 497. Raktalan, hala marşıda görürsən, hansı kəndin marşı? Hala dolu, cəmat yerdə qalır. Çanlıq qayı gör bundan nə qədər pul alır. Bax, uşağa bax, necə bağlıyır, baxın. Getdi. 10 kubu 497. Bax, bu da qayı maşınıdır, böyründən keçdi. 10 kubu 580, səhər qayısıdır. Bax. Ey, hay.